Kənil Nuriyeva. Yaşıl kürsü. Hekayə. Sıra ilə gedən qarışqa sürüsünə baxan Fuad qaşqabağını alnının qırıqlarından utanmadan bəlkə də borc alaraq sallamışdı. Qaşqabağını tökmüşdü dünyanın qara tərəfinə. Əslinə baxanda yünü göndəmi, nəm nişanı, huyu belə idi. Çuxurda yerləşmiş gözlərinin uzun sov kənarları anasınkina bənzəyirdi. Tə uşaqlıqdan qara qabaq danışmayan, ürəyi ilə söhbətləşən susqun biri idi Fuad. Adi gün idi. Beş il əvvəlki 3 gün qabaq günlərdən fərqi isə həyəti başını alan, tələsməyən qarışqa sürüsü idi. Bunlar hardan gəlib? Niyə indiyədək yox idilər? Nəbə ükdülər görəy? Oğlum görsə maraqlı gələrdi ona. Fuad axı qalan Dayanan. Ölmüş dostunu daşıyan qarışığa vaxtı. Yaman tərsidir. Dayanır, yenə sürətlə gedir. Kürəyindəki yükü bir türlü buraxmırdı ki, buraxmırdı. Nə boş-boş danışırsan, Fuad. Sənin oğlunmu var? Sonsuz sansən. Sonsuz. Yenə ürəyi idi. Ona gerçəyi başa salırdı. Lənətə gəlsin. Adamın da ürəyinin səsi anasının səsi ilə eyni ola bilərmiş. İşə getməli idi. Fuadın iş yeri Üsü təmizə baxan 5 mərtəbəli binada idi. Bayırdan dörd tərəfinin sarmaşıqlarla əhatələndiyi bina dəniz kənarında nəhəng pəncərəli ağaca oxşuyurdu. Fuad yaşıl üzlü kürsüdə oturub dənizə baxırdı. Hava sakit, işlər rəvan. İstirahətə gələn müştərilər çox olsa da, Fuad boğulurdu. Baxmayaraq ki, içəri səpsərin və havalı idi. Fuad səsin hökmündən yaşıl körsəyə diqqət atıldı. Qapı qeyri-ixtiyari açıldı. Heç imkan vermədi ki, ona yaxınlaşan adam cəftəyə toxunsun. Ətli əndamı donunu tərələdən qadın xırıltılı səsi ilə: "Fuad, oğlum, sən bu gün sənədlərin imzalanması üçün üç görüş keçirməlisən." Əbdi Əbəgit duş qəbul et. Yaşıl milləri olan kostyumunu geyin. Maşını özün sürmə. Sürücünü çağır. Ana Təranə xanım əfəndi, bəsdir. Gərginlik pəncərədən bayıra çıxdı. Sarmaşıqlar divara qısıldılar. Fuada əl uzatdılar. Onun binadan çıxmasına və mümkün qədər sürətli çıxmasına yardım etmək istədilər. Oğlan alnını qaşıdı. Köynəyinin yaxasındakı düyməni əsəbləşərək qırdı. Düymə yerdə dəyrləndi. Döşəmiyə toxunub səs çıxartmağa gücü qalmadı. Fuad qızarmış gözlərini uzaq əsillədi. Çox qəribə idi. Dənizdə körpü yaranmışdı. Qarışqalar idi. Uzun, enli, qapqara körpü idi. Bunlar ki, üzüb üzə tərəf gəlir. Bu sürətlə gəlsələr, körpünün ucu mənim pəncərəmə dərənəcək. Fuad narahat olmaq yerinə gülümsədi. Yeksinək həyatımızda yeni dəyişiklik deyib, boynunun ardını qaşıdı. Oğlan qoltuğunda sənədlərlə Fuad səsindən uzaqlaşmağa güclü arzuladı. Bu səslə çağırılanda adı yaman zəhlətökən səslənirdi. Gəyə gəlsə, yenə səsləsə Yenə eyni cümlələr. Yenə hökm. Ürəyində o qədə danışdı ki, yol boyu ürəyi susdu. Sözlər bir-biri ilə qeybətləşdi. Onsuz da ürəyinin səsi qadın səsinə bənzəyirdi. Hökmlü qadın səsi isə köhnə, vaxtı keçmiş traktorun səsindən fərqlənmirdi. Evə gəldi. Dəhlizdə oturdu. Heyinin hərəkətini dəhlizin tozlu xalçasına iki uşağın bir-birinə könülsüz verdiyi oyuncaq kimi bağışladı. Kürəyini divara söykədi. Bu nədir? Təranə divarı nə vaxt yaşıl rəngə boyadı? İtim balası nə oldu? Bəs söz vermişdin. Bəs həşəratlarla oynamayacaqdın. Ana, mən qarışqaları tutub bankaya yığıb hörümçək vurulan tərs. Yaxı düz şillə uşağın yuva sözünü ağzında qoydu. Ay balam, sən şəhər uşağısan ey. Böcək-möcək nədir? Bu sibilləri niyə bankaya yığırsan? Əllərindən pisiy gəlir. Təranik keçərə getmişdi. 39 yaşında uşağın olmayacaq desələr də, özündən kiçik sosial şəbəkədən tanış olduğu oğlanla qaçmışdı. Toysuz, nişansız. Uşağı da oldu, əri də yaxşı idi. Yola gətirdilər. Virusun tühyan etdiyi ildə ərin itirdi. Düzünə qalsa ketarlanmadı. Ərinin haqqında lazımsız adamdı da. Dünya boş qalmasın deyə Allah bicar vaxtında yaradıb onu. Kəlmələrini dilində deməsə də, baxışları ilə ətrafa yayırdı. Həm də imkanlı idi kişi. Özündən sonra mirasın nəyə desən dəyərdi. Gözləri yaşarmış və düşünürdü. Bəs məhəllədə uşaqlar deyir ki, ana mərhibandır. Nəvazişli olur. Qucağı isti olur, əzizliyir. Nazlıyır adamı. Niyə onun gözlərində qəzəb var? Niyə məni acıqlanır? Niyə? Təranə uşağını əlindən tutub onu bağa apardı. Dəmir ağacı şıltaq şıltaq yarpaqlarını tərpədirdi. Nazlı sözlər istəyirdi dəmir ağacı. Nazlanmaq də yeganə istəyi. Kimsə xoş sözləri səpələyə budaqlarına. O da yırğalana, o yana, bu yana. Su yox. Torpaq yox. Yarpaq yox. Möhkəm gövdə yox. Nəvaziş istiyirdi. Amma Fuadı ağaca bağladı. Kəndir həmişəki yerində idi. İlk dəfə deyildi ki. Sol yanağımdakı qırıqdan mədəm bulanır. Oğlan bıçıldadı. Uşağın kürəyi ağacın gövdəsində isindi. Ağac eləbildi, uşaq onu qucaqlayıb Budağına ona tərəfə idi ki, günəş ağlamış uşağın kipliklərindən tutansın. Təranə kəndir bək sıxdı. İki düyün atdı. Saçlar küpəirin darağı ilə daranıb belə bir. Əlləri də codddu. Uşaq sözləri yaşına yaraşmayan tərzdə pıçıldadı və başını buladı. Ağlın başına gələnəcəm, burdasam. Təranə çök umbuzlarını əstrə əstrə getdi. Dəmir ağac oğlana xoş gəldin dedi. Hələ istəli soruşdu ki, gecəni mənimləsən? Oğlanın halsızlıqdan xoçu getmişdi və sualları kəndirin kəsdiyi qançır olmuş qolları eşittdi. Fuad də hələs də nə qədər uyuduğunu, daha doğrusu özündən getdiyini bilmədi. Aylanda otaq qaranlıq olduğundan bəlli idi ki, gecdir. Bəlkə də saat 5 olar. Gecə 5. Çünki onun beşə qırılan saatı çalırdı. Saatı qururdu ki, yuxu görmədən ayılsın. Heç nə olmasa bir cədəfə. Çünki o hər gecə beşdə ən yuxunu görürdü. Buruq saçlı balaca oğlan onu aparırdı. Qaxıstə xana dəhlizlərinə, qoh dəmir ağacının altına. Qaxda. Yaxşı. Bəs o hekənis səs bu gecə evə gəlməmişdi. Əgər gəlmişdisə, niyə dəhlizdən keçəndə qulaqlarımda cingilləməmişdi? Bu bir yana qalsın, e. gördüyüm yuxu nə idi? Yuxuda görmüşdük ki, yerin altındakı qarışqaların evindədir. Hardasa 50 mərtəbə olardı. Yanında da balaca oğlan var. Saçları buruq, gözləri uzunsov idi. Fuada baxır, gülümsəyir və deyirdi ki, mən gələcəydim dünyaya. Anan səni ağaca bağlamasaydı. Sonradan gördü ki, qarışqalar dən buğda daşımaq həvəsinə çoxlu kağız daşıyırlar. Deyəsən reseptlər idi, ya da analizlər. Fuad onlardan birini güclə olsa da oxuya bildi. Həddindən artıq qoxu keçirmək səbəbiylə yaranan, müalicəsi olmayan sonsuzluq. Fuad üvanın dağılacağından qorxdu. Həngürdü vurmaq istəsə də ağlamadı. Yanındakı qıvrım səslə uşağa baxıb dedi: Onların evini dağıtmaq olmaz. Uşaq susdu və yovanın ən qaranlığına tərəf getdi və uzaqdan qışqırdı: Burda ana qarışqı oturub. O heç eş görmür. O əmr verir. O pisdir. Yuxunun ardına həcalışdı xatırlaya bilmədi. Boynundan daman tər damcıları onu həm işüdürdü, həm qaşındırırdı evdəki sakitlikdən üşəndi. Fuad anasının yataq otağına keçdi. Bir an durdu. Başını qabağa əyidi. Bir cüt göz də borçalıb gözlərini çarpa yəsar yönəltdi. Ola bilməzdi. Yaşıl örtülü yatağın düz ortasında kifir üzlü qarışqı oturmuşdu. Burnunun kənarında girdə iri gözləri var idi. Və hər baxdığı bəlli deyildi. Xortumunun biri əyilmişdi. Otağa qarışqa iyibürmüşdü. Hətta anası hər dəfə tərpəndikcə qulağına şüşə səsi də gəlirdi. Fuad gözlərini ovuşdurdu. Bayıra çıxdı. Üzünə sovurdu. Geri qayıtdı. Yox. Heç kim yox idi. Otaq bom boş idi. İyisi hələ gəlirdi. Onun mədəsi bulandı. Mətbəxə keçdi, qusdu. Başı dumanlanırdı. Döşəmənin üzərindəki qusuntu tikələrindən qəhvə falına bənzər anasının bulanıq fotosu boylanırdı. Ağlımdan ildırım sürəti ilə bir fikir keçdi. Anamı qusdum. Onu qusdum. Ertəsi gün hava yazın ətrini sinə dolusu ciyərinə çəkməkdə şəhər sakinləri ilə yarışa girmişdi. May ayı idi. Fort həyatında ilk səhər idi ki, divarların da səksəndiyi o səsi, hökümlü səsi eşitmədən evdən çıxmışdı. Bu ayaqqabını o şalvarla geyinmə. Saçını yaxşı dara. Fırsət tap oğlunla görüş. İşdə mənim otağıma gəlmə. İş saatı bitməmiş. Obyekti tərk etmə. Katibə ilə məzaqlaşma. Müştərilərin sayına özün nəzarət et. Yolda mürgüləmə. Ayaqqabına bağ qaldı. Bağlamadın. Bu nəmənəsiz danışır? Mənim oğlum var. Qapını var gücümlə necə də vurub dağıtmağım gəlir. Ardıcıl. Nəfəs almadan deyilmiş sözlər bu səhər yox idi. Qəhdə çıxmışdı. Qarışqa sürüsünə yük olmuşdu. Qarışqalar yenə həyətə başını götürmüşdülər. Artıq yersiz sözləri yerin altına daşıyırdılar. Nə axır yükləri vardı? Bir çuval böhtan Bir kisə müdaxilə, bir zəml bir mənfəət, min çanta uşaq soracılığı. Nə ağır yükləri vardı. Nə ağır. Düz 35 il idi ki, cümlələr onu iş yerinə kimi davam basma izləmişdi. Fuad işə çatdı. Çatibə qırmızı xalları olan ətək geyinmişdi. Budları görünürdü. Fuada elə gəldi ki, onun ağ appaq budlarından bal damır. Min dəfə demişəm. Gözlərini qıyaraq gülümsəmə. Halım xarab olur. Fuad qıza baxdı. Dudağının kənarı qaçdı. Qız bir əlini üzünə yaxınlaşdırdı. Gözlərini süzdürdü. İşvəsindən otağa elə istilik yayıldı ki, mütləq ikinci kondisioner qur qurmaq lazım gələcəydi. Yaşıl kürsü oğlanın yuxusundakı dəmir ağacın yarpaqları ilə eyni çalarda idi. Nəsskik, nə artıq kürsüyə oturdu. Çox bəlk idi. Dəmir kimi idi. Bunu dəyişməliyəm. Fuad boynunun dalını qaşıyıb qımışdı. Dənizə tərəf boylandı. Dönənçi qarışıq köprüsü yenə də var idi. Amma istiqaməti dəyişmişdi. Oğlan darıxdı. Tez özünü toxatdı. İşləri bitib yəqin deyə fikirləşdi. Qafilə Fuadın iş yerinə tərəf yox, Naşiraba tərəf gedirdi. Yanaşı binaydı. Heyf ki, yaşıl yarpaqlar qucaqlamamışdı oranı. Çətin olacaq yazlıq qarışqaların işi. Fuadı qayığı bürüdü. Qarışqalar isə tələsirdilər. Deyəsən oranın da ana kralicəsi yeraltı səltənət çıxındı. Hə, yadıma düşdü. Ay səni. May ayda axı. Qanadlı qarışqalar toy edir. Məndən də hər onları hörümçək yuvalarına atırdım. Uca dan qəhqəhə çəkdi. Fuad, sən hörümçəkləri doydurmaq üçünmü gəlmisən dünyaya? Güldü, güldü. Öz Özünə bu cümləni 5 dəfə təkrarladı. Xatırladı ki, dəmir ağacla həmdərt olduğu gecə də 5 yaşındaydı. Stolun üstündəki nabaddan birini ağzına atdı. Fuad o adını ağzını marşulda da marşulda da pıçıldadı. Adının da ayrı tamı. Ayrı dadı var idi. İndidədəki heç olmadığı kimi. İşvəsindən otağa ilistlik yayıldı ki, mütləq ikinci kondisioner qurmaq lazım gələcəydi.